Which statements are true according to the passage? Mətnə əsasən hansı cümlələr doğrudur? Birinci cümlədə the sun provides heat and light to all the planets and the planets orbit the sun in space. Günəş bütün planetləri işıq və istiliklə təmin edir və planetlər fəzada günəşin ətrafında fırlanırlar. Birinci cümləni doğru götürürük. Çünki mətnimizin birinci paragrafında bu haqda məlumatı görürük ki biz the sun is a big ball of fire. It gives heat and light to all planets. The planets move around the sun in space. Orbit isə move around əvəzində istifadə olunan sinonim sözümüz olduğu üçün biz birinci cümləni doğru götürmüş olacağıq. İkinci cümlədə Mercury, the closest planet to the sun, is small and extremely hot. Yəni günəşə ən yaxın olan planet Mercury kiçik və olduqca istidir. İkinci cümləmiz də doğru götürülür. Mətndə bu haqda məlumatımız qeyd olunmuşdu. The closest planet to the sun is Mercury. It is very hot and small. Yəni ən yaxın olan planetimiz Mercury'dir və o çox isti və kiçikdir. 1 və 2 bizim doğru cavabımızdır. Üçüncüdə isə there is no planet that scientists continue to study. Alimlərin öyrənməyə davam etdirdiyi planet yoxdur. Cümləni inkarda yazdığı üçün səhv götürürük. Çünki mətndə cümləmiz ən sonda təsdiqdə qeyd olunmuşdur ki, alimlər planetləri öyrənməyə davam edirlər. Dördüncü cümləmizdə isə the solar system consists of sun, 7 planets and numerous smaller objects such as moons and asteroids. Yəni günəş sistemi 7 planetdən ibarət olan, eləcə də bir çox kiçik saylarda obyektlərdən, asteroidlərdən ibarət olan bir sistemdir. Burada 7 yazdığına görə yanlış götürürük, çünki 8 planet olmalıydı. Mətndəki məlumatımıza diqqət etsək, ilk cümlədə qeyd olunmuşdur. Solar system is made up of the sun, 8 planets and many smaller objects like moons and asteroids. Və qeyd etdiyimiz məlumatlara əsasən doğru cavabımız 1, 2 götürülmüş olacaq.